Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub, videonu bəyənib, paylaşıb, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. Dünən axşam saatlarında Kirants bələdiyyəsinin zalında toplantı keçirilib. Qubernatorluq işçiləri bir neçə saat ərzində bir qrup kənd sakini ilə təzminat məsələlərini müzakirə ediblər. Söhbət ilk növbədə sərhədin demarkasiyası nəticəsində evlərini itirən kirantlılardan körpünün təhvil verilməsi ilə bağlı evləri sərhədə düşən şəxslərdən gedir. Səyyar TV xəbər verir ki, bu barədə erməni mediası yazıb. Bildirilib ki, hökumət həmin insanlara yeni evlər tikməklə kompensasiya vermək niyyətindədir və onlar artıq kəndin sovxoz məhəlləsində tikinti işlərinə başlayıblar. Kəndlilərə bir daha xatırladılıb ki, 24 iyuna qədər evləri boşaltmalıdırlar. Yəni iyunun sonunda azərbaycanlılar Kirants sərhədinə yerləşəcəklər. Qeyd edək ki, bundan öncə də evləri Azərbaycan ərazisinə düşən sakinlərə evlərini boşaltmaq barədə xəbərdarlıq edilmişdi. Xatırladaq ki, delimitasiyadan sonra Kirantsda 2 ev, 1 mağaza və 1 qarajın, eyni zamanda kəndlilərin istifadə etdiyi 50-dən çox torpaq sahəsinin Azərbaycan ərazisinə düşdüyü məlum olub. Belə ki, işğal illərində ermənilər Azərbaycan sərhədini keçərək burada ev tikiblər və Azərbaycan torpaqlarında əkin-biçin aparıblar.